Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu mürəkkəb efirlərdir. Mürəkkəb efirlər mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə gəlin, mürəkkəb efirlərlə ümumi şəkildə tanış olaq. Mürəkkəb efirlər əslində bizə heç də yad olmayan birləşmələrdir. Bu gün ətrafımızda olan bir çox maddələrin, ətri, təbii və ya süni ətirlər məsəl mürəkkəb efirlərin sayəsində mövcud olur. Yəni ümumiyyətlə mürəkkəb efirlər xoş iyili birləşmələrdir. Bunlar istər təbii mənbələrdə, istərsə də sənayədə müxtəlif məqsədlər üçün alınır və istifadə olunur. Onları almaq üçün sintetik üsullar da mövcuddur. Biz bunlar haqqında video dərs ərzində məlumat verəcəyik, lakin Təbii meyvələrdən, çiçəklərdən də onları ekstraksiya yolu ilə, yəni hansısa bir məhlulda ya da hansısa bir həlledicidə həll edərək həll çıxarma metodu ilə də ayırıp istifadə eləyirlər. Yəni mürekkəb efirlər süni alınsalar da, təbii mənbələri də yetərincə genişdir. Bu isə bizim haqqında danışdığımız mürəkkəb efirlərdir. Əgər siz yuxarıdakı formulalara diqqətlə fikir vermisinizsə, bütün formulalarda balaca bir funksional qruplar diqqətinizi çəkmiş olmalıdır. Hansıdır o funksional qruplar? Fikir verin, bax bu hissə. Bütün formulalarda bu hissəyə təsadüf eləyə bilərsiniz. Fikir verirsinizmi? Bu hissə bizim formulumuzdakı məs bu hissəyə uyğun gəlir. Yəni bir karbon və onun 2 oksigeni bu şəkildə və karboksil qrupu burada başqa bir R radikali ilə birləşmişdir. Yadınıza salmaq istəyirəm mən burada sizin karbon turşularımızı. Yadınızatsa karbon turşularımızı yazanda biz formulu belə göstərərdik ki, yazırdıq burada bir ədəd R, yəni bu olurdu alkil radikali. Sonra yerin qarşısında C, O yuxarıda bir oksigen, aşağıda bir O yazırdıq. Və bu O-dan sonra biz yerləşdirirdik nəyi? Hidrogen atomunu. Və bu şəkildə olanda bu olurdu karbon turşusu. Bizim formulda isə bu hidrogenin yerində hal-hazırda yerləşir başqa bir R radikali. Bu R radikali bizim r zəncirin digər tərəfindəki radikalla eyni ola bilər və ya müxtelif ola bilər. Əgər müxtelifdirsə, o zaman birini R ilə, digərini isə R ştrixlə işarə eləyirik. Ondan sonra bilmək faydalı olar ki, mürəkkəb efirlər spirtlərlə karbon turşularının qarışıqlı təsirindən alınır. Əslində geniş mənada mürəkkəb efirlər ümumiyyətlə spirtlərlə turşuların qarışıqlı təsirindən alınır. Yəni burada turşunun karbon turşusundan ə, olması və ya olmaması o qədər də əhəmiyyətli deyil, lakin biz bu mövzuda nəzərdən keçirəcəyimiz mürəkkəb efirlərin keçiriyyətində məsələdir. Yəni karbon turşusu ilə E, Spirtin qarışıqlı təsirindən alınır mürəkkəb efirlər. Burada sxemləri də görə bilirsiz. Burda maraqlı cəhət ondan ibarətdir ki, hidrogen atomu turşudan deyil, spirdən ayrılır. Məs bu efirləşmənin xarakterik xüsusiyyətidir. Bunu qeyd eləyək. Efirləşmə reaksiyası baş verirsə, bu zaman hidrogen atomu turşudan yox, gördüyünüz kimi spirt molekulundan ayrılır. OH qrupu isə ayrılır turşudan. Yəni bu turşuya xasiciyəvi bir xüsusiyyət deyildi onu bilirsiniz, amma efirləşmə reaksiyasına xarakterik olaraq belə baş verir proses və burada da efir, mürekkəb efir rabitəsi dediyimiz həmin o rabitə burada bu şəkildə dairəyə alınıb göstərilmişdir. Efirləşmə reaksiyası haqqında bəzi məlumatları diqqətinizə çatdıracağam. Slaydın növbəti istələrində İçən zəfirlərin adlandırılması və izomerliyi ilə tanış olaq. Mürəkkəb efirlər qeyd etdiyimiz kimi efirləşmə reaksiyası alınır və efirləşmə reaksiyasında efir almaq üçün biz istifadə edirik karboksil ə daha doğrusu karbon turşusunu və spirti. Və karbon turşusu və spirtdən əmələ gəldiyi üçün mürəkkəb efir tərkibində hər iki radikali saxlayır. Yəni karbon turşusunun içərisindəki radikal da, efirin içində var və turşunun tərkibində olan R stiq radikal da efirin içərisində var. Və aydın məsələdir ki, efirin adı bu radikalların hər ikisinin iştiraki ilə əmələ gəlməlidir yalın mürəkkəb efirlər necə adlandırılır? Burada 3 müxtəlif mürəkkəb efir verilmişdir. İndi biz onları adlandırırıq. İlk mürəkkəb efirimizin adı, fikir verin, metil metanoat. Bu bunun beynəlxalq adıdır. Beynəlxalq adlandırmada oat və ya at şəkilçilərindən istifadə olunur və oxunuş geridən əvvələ doğru aparılır. Yəni bax bu hissə öncə deyilir, metil. Bu hissə ondan sonra deyilir, metanoat. Amma Səmerəli adlandırmaq üçünsə biz öncə bu hissənin adını çəkirik. Fikir verin, qarışıq turşusunun, baxın öncə bura deyildi, qarışıq turşusunun metil efiri. İndi bunu da adlandırmaq istəsək, burada da fikir verin, etil etanoat deyilir. Yəni öncə bu hissə deyilir, etil, ondan sonra bu hissə deyilir, etanoat. Və səmərəli adlandırmada isə tərsidir. Öncə bu hissə deyilir, yəni sirкә turşusunun etil efiri, sonra da bu hissə Bunu adlandırmaq üçün videonu saxlayıb adlandırıb sonra davam edə bilərsiniz. Mən adlandırmaya davam edəcəyəm. Burda isə gördüyünüz kimi etil propanoat yazılır. Burada daha aydın görünür. Fikirlərim bu etil radikalı da öncə bunun adı deyilir. Sonra bu propan turşusunun adı deyilir və sonra oat şəkildə əlavə olunur, mürəkkəb efirləri bildirmək üçün. Səmərəli adlandırmada da qeyd etdiyimiz kimi tərsi nədir? Fikir verin, propion turşusunun etil efiri bu hissə propion turşusudur bu da onun etil efiridir. Efirlərdə izomerlik çox müxtəlif səbəblərdən yarana bilər. Ona görə çox dərindən nəzərdən keçirmirik. İlk öncə qeyd edəyək ki, sinif daxili izomerlikləri var. Bunların vəziyyət və quruluş izomerlikləri olur. Vəziyyət izomerliyi nəyə görə? Baxın, bu efir qrupunun zəncirdəki mövqeyinə görə yaranır. Bu efir qrupu burada da yerləşə bilər, burada da və başqa yerlərdə yerləşə bilər. Ona görə bir növ vəziyyət izomerliyinin fərqli bir formasını yaradırlar və həmçinin quruluş izomerliyi, quruluş izomerliyi iki tərəfli yaranır. Yəni həm spirtin özü ilə gətirdiyi R radikalının quruluşuna görə, həm də karbon turşusunun tərkibində olan R radikalının quruluşuna görə quruluş izomerliyi yarana bilər. Ona görə də bunlarda izomerlik bundan öncəki birləşmələrdən daha sox və daha rəngarəngdir. Və qeyd etdiyimiz kimi siniflər arası izomerlikləri də var. Hansı birləşmələrlə siniflər arası izomerdillər? Bunlar təbii ki karbon turşuları ilə. Əgər siz ə, karbon turşuları ilə Mürəkkəb efirləri biz biz slayda geri qayıdaq. Karbon turşuları ilə mürəkkəb efirləri müqayisə etsəniz, görərsiniz ki, onların tərkibində eyni sayda karbon və eyni sayda hidrogen və oksigen var və deməli molekul kütlələri də bir-birinə bərabərdir və dolayısıyla onlar bir-birinin izomerləridir. İndi isə təbiətdə tapılması və alınması ilə davam eləyək. Qeyd elədik ki, Efirlər efirləşmə reaksiyası ilə əmələ gəlir. Efirləşmə reaksiyasında turşu və spirt iştirak eləyir və reaksiya qatı sulfat turşusunun iştiraki ilə aparılır və reaksiya nəticəsində mürəkkəb efir su əmələ gəlir. Burada reaksiya turşu müddətdə eyni zamanda tarazlıq atışır və ona görə də Məhsulun çıxımını artırmaq üçün bəzi işlər görülməlidir. Əvvəla reaksiya turş mühitdə aparılır ki, tarazlıq tez yaransın və turş mühitdən yaranan tarazlığı ortadan qaldırmaq üçün, yəni məhsulun çıxımını artırmaq üçün turşu yerində qatı sulfat turşusu istifadə olunur. Qatı sulfat turşusu birincisi burada katalizator rolunu oynayır. İndi o reaksiya mexanizminə baxanda bunu aydın görmək olur. Ondan sonra isə qatı sulfat turşusu əmələ gələn suyu reaksiya mühitindən kənaralaşdırır. Burda da souduzdur rolunu oynayır və ondan sonra da reaksiya tuş müddə gedir dedik. Ona görə də qatsıf va turşunun burada olması təəccüblü deyil. Və bundan başqa efirləşmə reaksiyası haqqında bilməli olduğumuz Başqa məsələlər ondan ibarətdir ki, efirləşmə reaksiyası də Le Chatelier prinsipinə görə idarə olunur. Yəni əgər siz spirtin və ya turşunun qatlığını artırırsınızsa, mürekkəb efirin əmələ gəlməsi sürətlənir və ya mürekkəb efir sistemdən çıxardırsınızsa və ya suyu soyuducu maddələrlə sistemlə qarışdırırsınızsa, bu zaman da yenə Eferləşmə reaksiyasında efirin çıxımı artır. Və efiri çıxartmaq üçün siz buranı qızdıra da bilərsiniz. Yəni sistemə fikir verin, burada T var. Qızdırılma zamanı efirlərin qalınma temperaturları aşağı olduğu üçün onlar reaksiya məyitini tərk edirlər və Le Chatelier prinsipinə görə efirin alınması istiqamətində tarazlığı yönəltmiş oluruq. Ondan sonra biz az öncə qeyd etdik ki, efirləşmə reaksiyası təkcə belə deyək Karbon turşularına karakterik değildi. Birçok mineral turşularda da biz efirleşme reaksiyası görürük ve onu göre de efirleşme dediğimiz zaman biz başa düşürük ki turşu ile spirt arasında baş veren bir reaksiyon. Fikir verin burada mürekkep efir var. Diyetil sulfat efiri alınıp ve diyetil sulfat efiri nece alınıp? Burada gördüğünüz gibi spiritle sulfat turşusunun karşılıklı tesirinden emre gelip diyetil sulfat efiri. Burda isə biz anhidridləri spirtlə təsir edirik və qeyd eləmək lazımdır ki, anhidridlərə spirtlə təsir olunduğu zaman mürəkkəb efirlər əmələ gəlir, bu qaydadır. Anhidridlərdən mürəkkəb efirlə yanaşı, həmçinin gördüyünüz kimi karbon turşuları da əldə olunur. Və bu reaksiya maraqlıdır. Bu reaksiyanın adı yenidən efirləşmə reaksiyasıdır. Niyə? Çünki hər hansı bir mövcud olan mürəkkəb efirə turşu ilə təsir etdiyimiz, sorry, spirtlə təsir etdiyimiz zaman bu zaman başqa bir mürəkkəb efiri və spirti əldə etmiş oluruq. Buna görə də bu reaksiya adlanır yenidən efirləşmə reaksiyası. Və biz bu reaksiyanı e, saxlamışdıq. Niyə? Çünki bu efirləşmə reaksiyasının bir misalı idi. Burada erlərlə göstərdiyimiz reaksiyanın konkret bir misalı idi. Burada fikir verim. Sirkət turşusudur, etil spirti ilə reaksiyaya girir və mürəkkəb efir əmələ gətirir. Bütün bunlarla tanış olandan sonra həmin reaksiyaları nəzərdən keçirmək faydalı oldu. Bu cədvəl isə internetdə var, çox məşhur bir cədvəldir. Siz bunu axtarıb tapa bilərsiniz yüksək keyfiyyətlə. Bu cədvəl sizə nəyi anlamağa imkan verəcək? Baxın, müxtəlif ə, bitkilərin və ya meyvələrin və ya müxtəlif maddələrin nätrləri, onların tərkibində olan mürəkkəb efirlərlə bağlıdır. Bu cədvəl bir tərəfində bunda burada mən uzaktan tam səsə bilmirəm bir tərəfində karbon turşularının qalıqları bir tərəflərində isə spirtlərin qalıqları yerləşdirilib və siz hər hansı bir karbon turşusu ilə spirti uyğunlaşdırıb ona uyğun ə qohunun hansı maddədə və ya hansı bitkidə rast gəlindiyini müəyyənləşdirə bilirsiz. Çox faydalı bir cədvəldir. Bəzərlərsə ümumiyyətlə təbiətdə tapılmırlar deyə qarşılarında sual işarəsi var və ya onlardan gələn qoxu ə, hələ də müəyyənləşdirilməyib deyə bu sual işarələri də bəzi yerlərdə qoyulur. Bəzərlərsə tamamilə qoxsuz ola bilər. Yəni o sual işarələri qoyma səbəbləri müxtəlif ola bilər. İndi isə fiziki və kimyəvi xassələri ilə davam edək mürəkkəb efirlərin. Əvvəla mürəkkəb efirlərin fiziki xassələri haqqında qeyd edirik ki, onların molekulları arasında hidrogen rabitəsi olmadığı üçün qaynama temperaturları istər e, spirtlərdən, istərsə də karbon turşularından aşağıdır və ona görə də biz onları uçucu maddələr adlandırırıq, yəni uçucu birləşmələrdir. E, kimyəvi xassələrinə gəldiyimiz zaman isə kimyəvi xassələrdə ən diqqət çəkən məqam onlarda mürəkkəb efir rabitəsinin tez qırılmasıdır. Bax burda bir tanə biz az öncə mürəkkəb efir rabitəsi adlandırmışıq. Çünki mürəkkəb efir qrupunun içərisindədir və bu rabitə müxtəlif səbəblərdən qırıla bilər. Və burada rabitəni qırmaq üçün istifadə etdiyiniz maddənin adına görə proses ad alır. Fikir verin, su ilə həmin rabitəni qırırsınızsa, bu zaman olur hidroliz, amoniakla qırırsınızsa amonoliz olur. E, alkoliz turşuya e, spirtlə daha doğrusu qırıldığı zaman adlandırılır və hidrogenoliz, e, genoliz daha doğrusu həmin rabitənin hidrogen iştirakı ilə qırışsa, prosesə verilən addır. Məhsullar da maraqlıdır. Məhsullardan biri həmişə turşudur, bunu yadda saxlayın. Digər məhsul isə dəyişir. Məsələn, su ilə hidrolizolunduğu zaman məhsulumuz karbon turşusudur, amonoliz zamanı məhsulumuz amiddir. İndi bunun haqqında biraz da danışacağıq. Amid axırıdır, hərfidir. Və alkoliz zamanı isə e, yenidən başqa bir mürəkkəb əmələ gəlir. Buna biz demişdik, yenidən efirlaşma reaksiyası yaddınızdadsa və burada hidrogenolizdən də hidrogenolizdən də daha doğrusu iki fərqli spirt əmələ gələ bilər. Baxın, burada biz e, tur e, mühitdə su iştirakında baş verən hidrolizə baxırıq və bu zaman gördüyünüz kimi spirt və burada spirt və burada da karbon turşusu əmələ gəlir. Reaksiya dönən prosesdir və tarazlıqda olur. Tarazğın dərəcəli olması az öncə qeyd etdiyimiz kimi Le şateliya prinsipinə tabedir və burada qələvi mühitdə səfeilənmə sorreaksiya verilməlidir. Bəli. Qələvi mühitdə bu reaksiya daha sürətlə gedir, çünki qələvi mühitdə əmələ gələn karbon turşusu natrium hidroksidlə və ya hansı başqa bir qələvi ilə reaksiyaya girir və duz əmələ gətirir. Duz isə təkrar spirtlə reaksiyaya gire bilmədiyi üçün reaksiya tam şəkildə bu istiqamətdə yönəlir. Yəni turş mühdə hidroliz dövər olduğu halda gələn mühdə hidroliz prosesi artıq dönən olmur. Bunu da qeyd eləyək. Baxın, burada da başqa bir misaldır, konkret bir misal üzərində göstərilib, qələvi ilə reaksiyası baş verir və bu zaman karbon turşusunun natrium duz əmələ gəlib və spirt alınıb Burda isə biz amoniakla, yəni amonoliz reaksiyasına və hidrogenlə, yəni hidrogenoliz reaksiyalarına baxırıq. Burda alınan birləşmələrin adları da aydın şəkildə göstərilib. Burdan amid alınır. Aşağıdakı reaksiyadan isə spirt alınır. Digər məhsul isə həmişə spirtdir, yəni burda yuxarıda da biz qeyd elədik ki, digər məhsul həmişə spirt olur. Yəni burda əsas dəyişən tərəf karbon turşusunun qalığıdır. O, müxtəlif proseslərdə müxtəlif cür çıxa bilər və ona görə də onun adına görə reaksiya dostu maddən iştirakına görə reaksiya fərqli məhsullar verir. Digər tərəf hissə, yəni spirt tərəfi isə həmişə spirt olaraq çıxır. Yəni orada yada saxlamalı olduğunuz xüsusi bir şey yoxdur. Beləliklə bizim mürəkkəb efirlər haqqında olan video çarxımızın sonuna gəldik. Bəyənin ki digər dostlar, digər yoldaşlar da bu video çarxdan istifadə etsin, faydalanсын və paylaşmaq, əgər kiminləsə məsləhət bilirsinizsə paylaşa bilərsiniz. Quizimiz var. Açıqlamalar bölməsində həmin linkdən daxil olun, quizinizi işləyin. Nəticəniz 80% -dan aşağıdırsa, qayda video çaxımızı bir daha izəməyinizi məsləhət görürəm. Və mənə olan suallarınız və ya ümumiyyətlə müzakirə etmək istədiyiniz məsələlərlə bağlı rəy yaza bilərsiniz. Rəylərinizə ən qısa zamanda cavablandıracağam. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.